Salam əziz dostlar və dəyərli izləyicilər. Yenə axtardığımızı tapmışıq. Heç neçəyə, neçəyə sizə 49.500 manata deyilir dostlar. Həyətyanı sahəsi və evimiz ideal təmirlə təhvil veriləcək. Gəlin evimizin içinə daxil olaq. Dostlar, Kupça yaşayış məntəqələri torpaqlarında inşa olunub. Ərazi olaraq Masazır qəsəbəsində harda Dost mərkəzi, Bakı-Sumqayıt yolu Dost mərkəzi, yəni mərkəzi xəstəxananın düz arxasında özdə ideal bir məhəllədə, özdə çox geniş ölçüdə inşa olunub. Burada bir hamam sanuzel. Baxın dostlar, burada bir hamam sanuzel. Burada görülən işlər hamısı tamamlanacaq. Laminatımız hamısı. Burada bir dənə belə gördüyünüz kimi mətbəx hissəsi ayrılıb. Çox həqiqətən geniş ölçüdür. Yəni burada böyük bir zaldır. Buradan ora yoxdursa rahat 8 metrə yaxın var. Dostlar, burada da belə bir gördüyünüz kimi rahat mebelləri yığacaq qədər yataq otağımız var, spalnimiz. Dostlar, 49.500 manata deyirik. Yəqin ki, cüzi də olsa endirim olunacaq. Yerdə nə işlər varsa hamısı da tam ideal təhvil veriləcək. Həyətimiz də var gördüyünüz kimi. Suyumuz 24 saat və burada siz üçün gördüyünüz kimi nəzərdə burada paltar da asa bilərsiniz. Çox ağac da əkə bilərsiniz. Dostlar, bütün sayğaclar daxil 49.500 manat. Gəl, keçir dadıva plus propiska üçün şəraiti var. Propiska da ola bilərsiniz, çünki qanuni sənəddir. Mərkəzi xəstəxananın arxasında 49.500 manat. Buyurun, zəng eləyin, qismət olsun inşallah.